Rahim ve bihi nestaîn ve huve hayr nasirin ve mu'in. Amma ba'd. Namazın barəsində danışırdıq və dedik ki, namazın kəlimələrinin mənasını bilmək hər birimizin zəruridir. İnsan bilə ki, yaradanın müqabilində durduğu halda namazın kəlimələrində, namazın sözlərində hansı sözlərlə Allaha müraciət edir, Allahla danışır, Allahla razı niyaz edir. Ona görə bu sözləri mənalarını öyrənmək, mənalarını yadda saxlamaq hər birimizin borcudur. Və insan deyirlər ki, cəmaat namazı qılarkən ki, həmdi və surəni ki, özü oxumur və özü oxumadığı təqdirdə fikrin dağılması ehtimalı var, deyirlər. Məmunlar, iqtida edənlər daha yaxşıdır ki, peş namaz həmd və surə oxuyarkən onlar onun sözlərin mənalarını, tərcümələrini düşünsünlər. Həm bu insanın mənəvi halında təsir qoyur və həm də insan bilir ki, nə, Allahı hansı adlarla, hansı sifətlərlə vəsf eləyir. Dünənləri həmdin və İxlas surəsinin tərcüməsini sizlərlə oxuduq. Bu günləri inşallah təsbihat-ı ərbəə, təşəhhüd və salamın sözlərinin mənalarını inşallah sizlərlə tərcüməsin, baxarıq. Əlbəttə, rükunun və səcdənin də zikirləri, dünənləri mənası deyilmişdi. Təsbihat-ı ərbəədə biz deyirik, Subhanallah, vəlhamdülillah, və lə iləhə illəllah, vəllahu əkbər. Subhanallah, yəni Allah hər eyv və nöqsandan pak və münəzzəhdir. Subhanallahın mənası budur. Vəlhamdülillah. Həmd yalnız aləmlərin Rəbbi olan Allaha məxsusdur. Subhanallah. Vəlhamdülillah. Allah pakdır və münəzzəhdir. Həmd yalnız aləmlərin Rəbbi olan Allaha məxsusdur. Və lə iləhə illallah. Allahdan başqa həmd sənaya, İbadətə layiq olan heç bir məbud yoxdur. Allahdan başqa heç bir tanrı, heç bir məbud yoxdur. La ilahə. Hamısını inkar edirik. Yoxdur bir məbud, yoxdur bir sitayiş olunan, yoxdur bir ibadət olunan. İllallah, Allahdan başqa. Vallahu əkbər. Allah vəsf edildiyindən daha uzadır. Yəni, Allah böyükdür, tərcümə eləsə, Allahu Əkbəri, bu yanlış bir tərcümə olar. Allah biz hər nə qədər uca vəsf eləyə bilsək, bunların hamısından üstü. Yəni, Allahın ucalığını vəsf eləmək mümkün deyil ki, Allah nə qədər böyükdür, Allahu Əkbər bunun mənasındadır. Ondan sonra keçirik təşəhhüdə ki, demişdik, bütün namazların ikinci rəkətində və dörd rəkətli namazların ikinci, dördüncü rəkətində, üç rəkətli namazların ikinci və üçüncü rəkətində, ikinci səcdədən qalxandan sonra oturan halda insan təşəhhüd deməlidir. Vacibatı namazdandır, namazın vacibatındandır. Təşəhhüdün sözlərində deyirik, Əlhamdülillah, sitayiş və həmd Allaha məxsusdur. Əşhədu ən lə iləhə illəllah. Yenə də şəhadət verirəm ki, Allahdan başqa heç bir məbud yoxdur. Allahdan başqa heç bir sitayişə layiq olan məbud yoxdur. Vahdəhu lə şərikələh. Vahdəhu. Yəni, Allah yeganədir. Bu cür tərcüm olunur da bizim dilimizdə. Amma vəhdəhu daha geniş bir izaha ehtiyac duyulan bir kəlmədir. Vəhdəhu, yəni Allah yeganədir.
la şerikele ve Allah mütealın heç bir şeriki yoxdur. Bir de bu tələffüzündə xüsusi buna diqqət eləyək. La şerike lehdür. Bəzən şerikəni də uzadırıq, lehd uzadırıq. La şerike leh yox. La şerikele. Şerik uzadılmır orada. La şerikele. Allah'ın heç bir tayi bərabəri, şeriki yoxdur. Ve eşhedü enne Muhammeden abduhu ve rasuluhu sallallahu aleyhi ve aleyhi ve sellem. Ve şehadet veririm ki Muhammed sallallahu aleyhi ve aleyhi ve sellem Allah'ın abduhu Allah'ın bendesidir ve resulü ve ondan sonra Allah'ın resuludur, elçisidir. Birinci Allah'ın bendesidir, ondan sonra elçisidir. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Pərvərdigara rəhmətvi göndər peyğəmbərə və onun paç olan əhli beytinə. Salavatın da mənası budur. Ondan sonra keçirik salamlara. Esselamu aleykə eyyuhən nəbiyyü və rəhmətullahi və bərəkətuh. Salam olsun sənə ey peyğəmbər. Biz namaz halında peyğəmbərimizə salam göndəririk. Salam olsun sənə ey peyğəmbər. Allahın rəhmət və bərəkəti sənin üzərinə olsun. Bəzən biz peyğəmbərdən, məsum imamlardan bir şey istəyərkən, təvəssül eləyərkən onlara görürsünüz ki, bəzi iradlar bildirilir ki, peyğəmbərlərdən zamanında istifadə istəmək olardı. Amma peyğəmbərlər da dünyasını dəyişəndən sonra onlar nədir? Da ölüblər. Allah bizə namazda bunu öyrədir. Siz hər gün peyğəmbərə salam verməlisiniz. Əgər peyğəmbər ölüdürsə, əgər peyğəmbər diri deyilsə, biz niyə peyğəmbərə salam göndəririk? Mənası budur ki, peyğəmbər bizi eşidir. Və mənası budur ki, o bizim salamımızın cavabını verir. Çünki salamı vermək müstəhəb, almaq vacibdir. Əgər o peyğəmbər mənim bu salamımı eşidirsə, 5000 kilometr məndən aralı, və mənim salamımın cavabını verirsə, mənası budur ki, mən onlardan bir hacat, bir dilək Allahdan istəsəm onlara xatir və yaxud onlara təvəssül eləsəm, onlardan bir şeydə istəsəm, onlar bizim səsimizi eşidirlər, diridirlər və icabət edirlər. Əs-salamu aleynə və alə ibadilləhissalihin. Allahın salamı olsun. Biz namaz qılanlara, Peyğəmbərə salam verəndən sonra qayıdırıq, özümüzə salam veririk. Allahın salamı olsun biz namaz qılanlara və bütün Allahın yaxşı bəndələrinə. Baxın, Allah yaxşı bəndələri o qədər əziz tutur ki, bütün dünyanın müsəlmanlarına vacib edib ki, siz hər namazda Peyğəmbərdən sonra Allahın bütün bəndələrinə, bütün yaxşı bəndələrinə salam verməlisiniz. Əs-salamu aleykum və rəhmətullahi və bərəkatuh. Allahın salamı, rəhməti və bərəkəti siz müminlərin üzərinə olsun. Ki, bunlar namazın sözləridir. Müminlər bunları yadda şələsinlər, yadda saxlasınlar ki, hər vaxtdan namaz qılarkən həqiqətən insan bir şeyin mənasını biləndə ona daha çox təsir qoyur, ruhunda təsir qoyur. Bakın, bir dənə dua, məsələn, bəzi dualar var da, kumel duası kimi, təvəssül duası kimi, ziyarət aşura kimi, ərbəin ziyarətnaməsi, ondan sonra şəbaniyyə münazatı və s. ki, Əhl-Beyt əleyhissalamlardan bizə gəlib yetişiblər. İnsan adətən onun qurur ləfzini oxuyanda çox da təsirli olmur. Amma onun kəlmələrinin tərcüməsi ilə oxuyanda adamın ruhuna, adamın canına, adamın bütün mənəviyyatına görürsən ki, hopur və təsirli olur, təsir qoyur. O cümlədən də namazın sözləridir ki, inşallah bunları öyrənərik və bunları öyrənməyimizdə, yadda saxlamağımızda və həyatımızda tətbiq etməyimizdə müvəffəq olmağımızdan xatır Peyğəmbər, Ali Peyğəmbər cəmalına salavat çəkirik. Allahümme səlli ala